ki, niyə də yox deyirik? Orxan onu bizə tam aydın şəkildə deyəcək. O uşaqkən çox ağır xəstəlik keçirir. Uzun sürən müalicələrdən sonra həkimlər ondan ümidlərini üzür. Hələ körpəlikdə onu həyata bağlayan həyat eşqi və əzmi sayəsində o həyatda qalmağı bacarır. Xəstəlik nəticəsində onun ayaqları inkişafdan qalır. Yalnız bu ona çempion olmağa mane olmur. Çünki o möhkəm iradəyə və daxili gücə malik, ağırlıq qaldırmaq üzrə Azərbaycanın ilk paralimpiya çempionu Gündüz İsmailovdur. O vaxtları dadvadələrimə deyirdim ki, dünyanın ən güclü adamı olacaq. Belə-belə özlərimdə işlədim, bərpa elədim bədənimi, qatıldım paralimpiya oyunlarına və ilk qızıl medallarımı qazandım. Bu yaxınlarda paralimpiya yox, tam sağlamlar, profesionallar arasında iştirak elədim, dünya çempionu oldum. Gecə-gündüz məşq edən Gündüz idmanı həyat tərzinə çevirməyi bacarıb. Bu bariyeri keçmək üçün mən böyük navruskalar eləmişəm. 11 ilə yaxın müddətdə idmandan uzaq qalan çempion yenidən qayıtdıqdan sonra da uğurlar qazanmağa nail olub. Qayıdan kimi ilk uğurlarımı da dünya arenalarında göstərdim, yenidən Avropa çempionu oldum. Fiziki məhdudiyyətin ona heç bir işdə mane olmadığını deyən Gündüz, hər bir işdə mübarizə aparmağın vacib olduğunu bildirir. Ömrünün sonuna qədər idmanda qalmağı düşünən müsahibimin incəsənət sahəsində də bacarığı var. Portretlər çəkirdim, peyzajlar çəkirdim. Düzdür, uzun müddət onu atmışam, nə vaxtsa qayıtmaq fikrim var. Gündüz idmanda uğur qazanmaq üçün çalışarkən ailəsini də diqqətdən kənarda qoymur. Övladım da var, ailəm də var. Tam mən sağlam həyat sürürəm. Həyatda hər şeyim var, şükür Allah'a. Mən dünyanın xoşbəxt adamıyam. Bugünkü qəhrəmanın bizə güclü və əzimkar olmağı öyrətdi. Dostlar, siz də istəklərinizin arxasında gedin. Niyə də yox, bugünlük öz işini bitirdi. Siz isə Oyan Azərbaycanı izləməyə davam edin. Hələlik!